Gəncədə silsilə oğurluqlar törədən şəxs saxlanılıb. Belə ki, Gəncə şəhər baş polis idarəsinin Nizami rayon polis idarəsinin əməkdaşlarının həyata keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində rayon ərazisində avtomobillərdən oğurluq etməkdə təqsirli bilinən şəhər sakini əvvəllər məhkum olunmuş Məcid Sultanov saxlanılıb. Araşdırma zamanı onun 2020-ci il dekabr aylarında və cari ilin yanvar ayında təkcə Nizami rayonunun ərazisindəki 9 avtomobilə qeyri-qanuni yola daxil olaraq maqnitofon, səs gücləndirici və digər əşyalar oğurladığı məlum olub. Gəldim, yaxınlaşdım maşına, gördüm, görən yoxdur mənə. Qapını açırdım, apardım maqnitofonu, satırdım. Kəpəz rayon polis idarəsinin əməkdaşları tərəfindən davam etdirilən istintaq əməliyyat tədbirləri nəticəsində saxlanılan şəxsin şəhərin Kəpəz rayonunda da bir mənzil və 12 avtomobildən oğurluq etdiyi məlum olub. Keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində məlum olub ki, şəhər sakini əvvəllər məhkum olunmuş Məcid Sultanov şəhər ərazisində 20-dən çox avtomobilə və bir mənzilə qeyri-qanuni yolla daxil olaraq oğurluq hadisəsi törədib. Saxlanılan şəxs maddi sübutlarla birlikdə istintaqa təhvil verilib. Faktlarla bağlı Gəncə şəhər baş polis idarəsinin istintaq və təhqiqat idarəsində cinayət işi başlanılıb, araşdırmalar davam etdirilir. Faktlarla bağlı Gəncə şəhər baş polis idarəsinin istintaq və tədqiqat idarəsində cinayət işi başlanılıb, araşdırmalar davam etdirilir.